bu daxildə niyə müxalifət o şey, gücə sahib deyil? Yəni, məsələ biz şey, ərəblərdə nəyimiz əksik? Məsələ, əsas məsələ odur. Bilirsiniz, məsələ ondadır ki, Azərbaycan müxalifəti Azərbaycanda demokratiyanın bərpasını alan bu rejimlə bərabər belə deyək ki, böyük qüvvəyə malik olan bir güc olubdur Azərbaycanda. Özdə bu təzəlikdən deyil. Bu 1995-ci ildən başlayıb bu günə qədər bu Azərbaycanın müxalifəti əslində Azərbaycanda demokratiyanın bərpa olunmaması üçün kifayət qədər yüksək səviyyəli rol oynayıbdı. Və sözsüz mənim əleyhimə kimlərin nə şəkildə, hansı şəkildə çıxış etməsindən asılı olmayaraq, mən əlbəttə millətin, xalqın naminə bu sözlərin hamısını mən deyəcəm. Bilirsiniz, 1995, birinci başlayaq ondan ki, 1992-ci ildə Sovet dağıldı. 91-in sonra deməsinlər ki, mən bilmirəm, 91-in dekabrında yox, 92 deyirəm. Amma 91-in dekabrında dağılmış Sovet hökumətini Azərbaycanda 92-cinin yazında ancaq qəbul elədilər ki, bu doğrudan deyəsən dağılıb. Hələ heç ona qədər qəbul edə bilmirdilər. Dağıldı, hakimiyyətə gəldi yeni qüvvələr, xalq cəbhəsi, belə deyək xalq cəbhəsi. Bir il müddətində bu, məsələn, xalq cəbhəsi, bilirsiniz, biz Azərbaycanlılar bir qədər belə qəribə adamlarıq. Biz öz gözümüzdə tiri görmək bacarımız yoxdur. Başqasının gözündə hökmən gələk bir tük axtarıb tapaq. Bu barədə bizdə bir böyük bir belə nə var? Qabiliyyət, yaxud belə deyək ki, təzad var, təzad. Məsələn, başqasının gözündə görsən, öz gözündə görmürsən. Məsələn, bu 1992-ci ildə gəlir, 1992-ci ildə hakimiyyətə gələnə qədər hər vaxtı bu 1990-cı ildə seçilmiş parlamentin qeyri-legitim olduğu elan olunurdu. Ki bu 90-cı ildə saxtalaşdırılır və s. Məsələn, bu hakimiyyəti əlbəttə saxlamaq mümkün idi 92-ci ildəki hakimiyyəti. Əgər sözün əsl mənasında heç olmasa bir siyasətə oxşar bir siyasət həyata keçirilsəydi. Məsələn, deyək ki, gərək hakimiyyətə gələn kimi gərək həmin o parlament buraxılardı, yeni parlament seçiləri olardı. Mən sizi əmin edirəm ki, yeni parlament seçkiləri o rejimin, yəni ki, Əbülfəz bəyin prezidentliyi altında ömrünü bəlkə də bugünə qədər uzada bilərdi. Amma bu artım atılmadı. Çünki artıq həmin o saxta seçilmiş həmin o adamlar öz yaltaqlığı ilə necə Heydər Əliyev bu yaltaqlar, Heydər Əliyevin rejimi maraqlı deyirlər Əliyev. Eyni ilə də onlar. Əgər bizim dediyimizə səs verirlərsə, niyə gedək biz seçki eləyək, başımızı ağrıdaq, gələcək orada məsələn bu Amifdən kimsə gəlib seçiləcək, başqa biri seçiləcək, başlayacaqlar orada davadalaşlanmağa. İndi hər şey rahatdır da. Bilirsiniz, bu məqsəd olmadı. Nəysə, yıxıldı. 95-ci ildə parlament, belə deyək ki, 95-in azdan, çoxdan bir balaca demokratik seçkilər keçirilmiş parlamentdir da, belə deyək. Yəni, orada bu müxalifətin də müəyyən miqdarı iştirak edə bildi. Amma məsələ onda deyil, məsələ onda ki, 95-ci ildə də bu parlament seçkiləri uğrunda mübarizə getmədi. Cənab Bjezinski Amerikadan gəldi, mən 100% əminəm ki, Bjezinskiyə heç kim elə bir tapşırıq verməmişdi. Gəldi, getdi, müxalifətlə görüşdü, dedi ki, sizə demokratiya bu dəqiqə lazım deyil, sizə stabillik lazımdır.
Yaxud onun arxasınca 98-ci ilin prezident seçkiləri. Yaxud onun arxasında 2000-ci ilin deputat, parlament seçkiləri. Axı, hər, bilirsiniz, mənim bu misalat başqanı yaxud bir başqası ilə elə bir düşmənçiliyim yoxdur ki. O, mən nəyə görə düşmən olmalıyam? Mən, o, axı, mənim o nə rəqibimdir, nə rəqibim ola bilər, heç vaxt ola bilməz. Mən təsəvvür eləmirəm, nə mən? Mən fikirləşmirəm ki, Azərbaycanda kimsə düşünür ki, İsa Qəmbər prezident olacaq, Pənah Hüseynov da baş nazir. Yəni, belə bir tandemi qəbul edir. Mən fikirləşmirəm. Mən fikirləşmirəm ki, o tandemi heç kim qəbul eləməz. O, bəlkə 1% ola bilər. Nəsə, sözüm onda deyil. Söhbət onda deyil. Mən bunların heç birinin heç bir işim yoxdur. Ancaq məsələ ondadır ki, indinin özü, məsələn, bu 2012-ci ildə mən proses gedir. Proses nə tərif edir? Proses qərb bu rejimin 100% yaşamasını istəmir. Qərb 100% demokratiya istəyir. İstəyir ki, Azərbaycanda normal bir rejim olsun. Bu rejimin pulu var, bu rejimin hər yerdə lobbisi var. Bu rejim də işləyir, bu rejim dayanmayıb. İstəmir ki, gödürüb gözləmir ki, bunu yıxsınlar. Bu rejimə də həmin o qərb ölkələrində olan lobbistlər həqiqətən ağıllı adamlardır. Alır, pulun alır, maaşın alır. Ona məsləhət verir. Ona məsləhət verir ki, bu dəqiqə sən iki iş görməlisin. Birinci, korrupsiya rüşvəti qabağın almalısan hökmən. Heç olmasa imitasiya eləməlisən ki, alırsan bunu qarşısın. Çünki axı məsələ söhbət tək bu xarici ölkələrin fikirlərinin mən formalaşdırmıram axı. Bu yaxınlarda dünyanın ən məşhur kanallarından biri böyük bir veriliş həstəliyib iki korrupsiyonel diktatora. Biri bizimkidir, biri də ki, Afrika ölkəsindən bir başqası. Yəni, onun da çox böyük rolu var. Həmin o Spiegel qəzetinin yazdıqlarının çox böyük rolu var. Həmin o lobbistlər deyil. Sən bu imitasiyanı hökmən yaratmalısan. İkincisi, sən gərək bir orada elə bir şərait yaradasan ki, qərb ölkələri sənin həqiqətən demokratiya tərəf addım atmağı hiss eləsin. Onun da yolu nədir? Onu da deyirlər. Onun da yolu odur ki, müxalifətlə yaxud, müxalifətlə yox, özünü məsələn müxalifət hesab edən, özünü belə xalqa müxalifət kimi təqdim edən heç olmasa bir qrupla, bir komanda ilə gərək dil tapasan, onunla bir yerdə o demokratiya imici yaradasın. Və bu... Bəli. Əgər bu qarq bu rejimi dəstəkləmiş, onda niyə bir seçməyə nail ola bilmir? Yəni, niyə elə bu rejimi... Ona görə ki, biz daxildən, biz daxilimizdən bu, həmin bu rejimin dəyişməsinə mani oluruq. Deməli, indi bu dəqiqə bu hökumət nə iş görür? Bu hökumət həmin bu İctimai Palatadan kimlərləsə danışıb, bu indi özünə bu Eurovision qabağı deməli imic yaradır. Demokratik ölkə imici yaradır. Yəni, bilirsiniz, biz nədər biz bu rejimin dəyişilməsinə nail ola bilərik? 2003-cü ildə bu Amerikada komanda ikiyə bölünmüşdü. Yarısı bu rejimi dəstəkləyirdi, deməli Cheney idi, dövlət departamentinin muavini, sədrin muavini idi, Armitaj, bir də ki Rumsfeld, deməli müdafiə naziri. 2003-də bunlar bu rejimi dəstəkləyirdi. Deməli, Condoleezza Rice, bir təhlükəsizlik şurasının sədri, xarici işlər naziri
bu rejimin əleyhinə demokratik seçkilər istəyirdilər. Nəticə nə oldu? Nəticədə seçkilər saxtalaşdırıldı. Seçkilər saxtalaşdırıldı və bu seçkiləri saxtalaşdırılanın qarşısına biz qüvvə qoya bilmədik. Biz bu qüvvəni qoya bilmədik. Biz bu qüvvəni qoymuruq, qoya bilməmişiksə, bizi qərb ölkələri dəstəkləyə bilməz və dəstəkləməlidir. Ondan sonra nə oldu? 2005-ci ildə. 2005-ci ildə artıq Amerikada yaxud Avropa ölkələrində elə bir ölkə yoxdur ki, Azərbaycanda bu rejimi dəstəkləsin. Hamı istəyirdi ki, bu parlament seçkiləri demokratik keçsin və demokratik qüvvələr qalib gəlsin. Nəticə nə oldu? Nəticə ondan ibarət oldu ki, bu parlamenti 100% legitim, qeyri-legitim saymaq mümkündür, amma müxalifətin bir hissəsi hökumətlə danışığa getdi və getdi daxil oldu, oturdu parlamentin içərisində və buna legitimlik yaratdı. 2008-ci ilin prezident seçkilərində nə keçdi? Heç bir şey keçmədi, müxalifət yoxdur. 2010-cu ildə müxalifət yoxdur. Niyə ona gedir? Yəni niyə istəmir ki, ölkə demokratikləşə, bunlar da gələ bir yerdə bir post oturalar? Axı məsələ ondadır ki, onun üçün gərək kifayət qədər bu tarixi analiz eləyə biləsən, onun üçün gərək özünə qarşı biraz tənqidi yanaşmağa biləsən, onun üçün gərək sənin o tutduğun vəzifə, tutduğun yerin artıq mane törətdiyini başa düşəsən, O vəzifəni qoyub çıxıb gedə biləsən. Bilirsiniz, yenə mən deyirəm, 2011-ci ildə bu Ərəb inqilabı başlayanda xatırlayırsınız, aprelin 2-sində gənclər demişdi ki, biz mitin keçirəcəyik. Tələm-tələsik, heç bir hazırlıq görmədən, insanların emosional vəziyyətini bilmədən, o İctimai Palatanın gəlib başını soxub o gənclərin işinə, bütün gələcəkdə görüləcək işlərin darmadağın etməsi kimə lazımdır? Onda mən dedim bu İctimai Palatanın vəziyyəti nə ilə qurtaracaq? Mənim həmin o vaxtı söylədiyim ilə 2011-ci ilin axırını götürün, baxın görün ki, birin birə nisbəti, hər şey təsdiqləndi. İndi 2012-ci ildə yenə yenidən, məsələn, mən bəli, bunu təkrar edirəm və mən bilirəm ki, kifayət qədər güclü protest mitingi olmadan Azərbaycanda rejimi dəyişdirmək mümkün olmayacaq. Amma bu protest mitingi gərək protest mitingi ola. Bunu imitasiya eləmək olmaz. İmitasiya eləmək Azərbaycanın yenə bir 5 il bu rejimin altında qalmasına kömək eləməkdən başqa bir şey deyil. Ona görə mən dekabrda elan eləmişdim ki, 30 minlik mitingindən martda başlayıb onu 100 minə çatdıracaq. Amma görəndə ki, xeyr, Azərbaycanlıların bugünkü emosional vəziyyəti o mən dediyimə uyğun gəlmir. Görəndə ki, apatiya çox güclüdür, mən də durub yalandan imitasiya ilə məşğul olmadım. Yoxsa mən də deyərdim, bir ərizə yazıb göndərərdilər ki, biz filan yerdə miting keçirmək istəyirik, 30 min, 50 minlik. Onlar da icazə verməzdi, hansı ki, bu imitasiyanın çox uzun müddətli məşğul olur müxalifət. Mən də deyərdim ki, hədə icazə vermədilər, mən də keçirə bilmədim, yoxsa eləyəcəkdim. Amma olmaz elə, xalqa yalanla demək olmaz. İmitasiya qəti sürətdə eləmək olmaz. Ona görə mən o dəqiqə dedim ki, mən səhv eləmişim. Səhvimi boynuma aldım ki, bəli, hələ hazır deyil. Bu həmin 8 apreldə sözsüz mən özüm çıxış elədim, hamıya da dedim ki, dəstəkləmək lazımdır ki, adam çox getsin. İndi iş elə gətirdi ki, düzgün təşkil olunmadı və bu miting alınmadı. İndi bu 22 apreldə keçiriləcək miting, bu bilirsiniz, bu sadəcə olaraq demokratiyanı istəməmək deməkdir. Sadəcə olaraq bu rejimə kömək etmək deməkdir, başqa bir şey yox.
Bu ancaq bundan istifadə edərək, necə ki 8 apreldə istifadə olundu, bundan istifadə olaraq həmin bu hökumət yenidən elan eləyəcək ki, bax Azərbaycanda demokratiya var, bax mitingə biz icazə vermişik, nə qədər istəsələr yenə verəcəyik, sözsüz ki, həmin o yeri yenidən verəcəklər. Bu, bilirsiniz, yenə deyirəm, gərək bu tarixə baxmaq lazım. Tarixə baxmaq lazımdır. Nərman Orkino teatrının qabağından başlanan mitinglər, deməli, Cəfər Cəbbarlı Kino teatrının qabağı, Qəbələ, nə bilim, belə-belə get-gedə uzaqlaşdırıldı. Mənim fikrimcə, deməli, bu 22-sində də keçiriləcək bu miting, yenə sözsüz ki, bu 8 apreldən də zəif olacaq. Onun arxasınca, çox ehtimal ki, yəqin ki, danışıq bunun əsasında olub. Bir neçə nəfəri, yaxud hamısını, o 2 apreldə həbs olunanları azad eləyəcəklər. Bunu İctimai Palat özünün qələbəsi kimi elan eləyəcək. Bunu həmin, deməli, hökumət bütün dünya car çəkəcək ki, Azərbaycanda 100% demokratiyadır. Ümumiyyətlə, heç belə demokratiya olan ölkə yoxdur. Həqiqətən də bu belə kənardan baxana elə görsənir, mən dediyim kimi görsənir. Ondan sonra nələr baş verəcək? Ondan sonra sözsüz ki, bu Eurovision keçəcək, Eurovision-dən sonra repressiyalar yenidən başlayacaq artmağa. Sözsüz ki, müxalifətə həmin yeri təşrif eləyəcəklər həmişə. Ömründə də onlar başqa yer görə bilməz və bir müddətdən sonra həmin yeri də verməyəcəklər. Bu dəfə keçirəcəklər ya Mərdəkana, ya ola bilər, bilmirəm, daha hara keçsinlər. Qaradağa, Biləcərin çöllərinə, harası. Bax, bunun nəticəsi bu olacaq. Bax, bu istiqamətdə gedir bu məsələ. Və ondan sonra da biz başlayırıq deməyə ki, bu qərb niyə dəstəkləmir? Qərb necə dəstəkləsin? Biz özümüz içərimizdə bu rejimi bilərəkdən ya bilmərəkdən bunu dəstəkləyirik biz. Buna şərait yaradırıq, buna imic formalaşdırırıq. Mənə çox təəccüblü gəlir. Çünki həmin o İctimai Palatada çox-çox belə normal, qabiliyyətli, bu çox hər şeyi başa düşən adamlar var. Onların çıxışlarına mən qulağa sıram, məsələn, Əli Kərimlinin çıxışı daha konkret, daha normal. Yaxud o iqtisadiyyat barəsində Qubad İbadoğlu məsələn çıxış edir. Çox, çox normal çıxışdır. Amma məsələ ondadır ki, o Qubad İbadoğlu çıxış edir. Mən qulağa sıram, ondan sonra görürüm nə deyəcəklər. Çünki görürüm. Bu adam yeganə adamdır ki, orada həqiqətən analiz edir. Heç, elə bir heç bu Qubad İbadoğlu çıxış eləməyibdir. Yenə başlanır bağdan danışmağa. Bilirsiniz, ona görə mən çox, mənim üçün həm başa düşünən deyil ki, niyə bu işlər baş verir. Mən şəxsən inanmıram ki, bu adamlar bilərəkdən bu işi görür. Mən inanmıram ki, o adam bu qədər cılız olub, özünün balazı bir məqsədi üçün gedər belə bir şeydir. Mən düşünürəm ki, bu ancaq başa düşməməzlikdən və vəziyyət keçmişi bu günü analiz etməməkdən irəli gəlir. Ona görə... Qasım müəllim. Bəli. Bu Ərəb inqilabları ilə başlayan o şey, yəni bu mətəb dalğa, globallaşma prosesinin nəticəsidir. Yəni, globallaşma prosesi ilə yerli diktatorlar arasında bir mübarizədir. İndi bizim hökumətdə bu müxalifətlə bir oyun oynayır və bununla da həmin prosesin qarşısını almağa çalışır. Yəni, bu necə mümkün ola bilər ki, məsələn, bir mütləq, yəni, olsa da bütün dünya, hər tərəf globallaşma siyasətinin nəticəsində demokratikləşir, amma bizimki, yəni, bu qala bilərmi belə bir vəziyyətdə bizim? Yox, sözsüz mən bu apardığım söhbətlərdən biri də bu mövzudaydı ki, bu tarixin təkərin geri fırlada bilməzsən ki, bütün nə qədər
bu belə deyək ki, diktatura, totalitar, avtoritar rejimler var. Onların hamısı addım ve addım sözsüz ki bu demokratiyaya yaxınlaşırlar. Ora transfer eləyəcəklər. Bunun çarəsi yoxdur. Bunun əvvəl axırı gəlib ora çıxmalıdır. Hətta mən bu izah edəndə həmişə də deyirdim, hətta Çin də. Deməli, məsələ bilirsiniz ondadır ki, məsələn, belə deyək də, bu qloballaşma, iqtisadiyyatın qloballaşması tələb eləyir ki, bu burada siyasətin qloballaşmasından söhbət getmir. Söhbət indi qloballaşma prosesi deyəndə onun istiqamətlərini gərək dəqiqləşdirmək lazımdır. Məsələn, informasiya qloballaşması, bəli bu belə deyir. Məsələn, iqtisadiyyatın qloballaşmasının özünün bir 10-15 istiqaməti var. Bankların qloballaşması, finans, maliyyə sisteminin qloballaşması və s. Söhbət bundan gedir ki, yəni bu qloballaşma prosesi bu sərhədləri qaldırmalıdır. Yəni iqtisadiyyatın sərhədlərini qaldırmalıdır. Və istər istəməz bu iqtisadiyyatın sərhədlərini qaldıranda bu artıq o daxildəki insanların ictimai münasibətlərin deməli vəziyyətinə təsir edir və onu dəyişdirmək, onu belə deyək ki, təbii şəkildə onu dəyişdirməyə başlayır. Bu Ərəb inqilablarının baş verməsini qloballaşma ilə əlaqələndirmək əlbəttə belə deyək ola bilər qismən, amma əslində elə deyil. Əslində elə deyil. Bu ona qalsa məsələn orada qloballaşmanın içərisində olan məsələn Səudiyyə Ərəbistan üçün Səudiyyə Ərəbistanı qloballaşmanın birbaşa içərisindədir. Özünün nefti ilə. Məsələn Səudiyyə Ərəbistanında o proses gəlində birinci başlayardı. Yox, bu tək o faktor deyil. Burada bir çox faktorlar var. Məsələn, korrupsiya, rüşvət, insanların həyat səviyyəsinin aşağı olması, azadlığın deməli məhdudlaşması. Məsələn, Səudiyyə Ərəbistanını götürsək, orada azadlıq çox məhduddur da, amma orada korrupsiya, rüşvət yoxdur. Korrupsiya, rüşvət nəyə görə yoxdur? Çünki orada royal family deyirlər. Yəni ki, padşahların familiyasıdır. Royal family deyilən family var. Bütün o Səudiyyə Ərəbistanın validatı onların əlindədir. Onlar da 2-3 nəfər deyil. Ölkənin əhalisinin 3 milyonudur. Bir də 3 milyon adam o həmin o family-yə daxildir. O royal family-yə. Ona görə məsələn orada bu korrupsiya rüşvət ki, sonra mülkiyyət qanunsuzluğu yoxdur. Bu, onlar bir çoxları bu müsəlman dininin o mülkiyyətə toxunmaq olmaz o müddəalarını çox dərindən qəbul edirlər. Onu doğrudan haram sayırlar. Məsələn, ona görə o Ərəb ölkələrinin əlbəttə o mülkiyyət toxunmamazlığı, nə bilim, kimin əlindən çörəyin almamazlığı filan şunun Məhəmməd Peyğəmbərin qanunlarının qəbul dərin kök atmasının da onların yıxılmamasında böyük rolu var. Bu Tunisdir, bu Misirdir, indiki bu Suriyadır, Suriyadır. Buralarda burada rejimlər tamamilə fərqlidir. Birinci bu Suriyada bu, ata oğul bizdəki kimidir də demək olar ki, korrupsiya, rüşvət. Sonra bizdə yerliçilikdir. Onlarda məsələn filan dindən olan, filan dindən olmayan. Yəni o yerliçilikdən də pis bir zatdır, belə deyək ki, yoldur, ideologiyadır. Əlbəttə bunların bu işdə Ərəb inqilablarında bu işdə bu proseslərin rolu çox böyük oldu. Amma əsas indi Ərəb inqilablarını yenə biz qoyuruq qırağa. Mən deyirəm Azərbaycanda nə baş verəcək? Bax, Azərbaycanda məsələ ondadır ki, bu məsələn
bu adımların atılması getirip yeniden 2013-cü ildə həmin o İlham Əliyevin alternativsiz seçilməsinə getirip çıxardacaqdır. Başa düşürsünüz. Bunun gərək buna qiymət verilir. Bu belə təhlükəli addım atmaq olmaz. Bu təhlükəli addımdır. Bu addımı atmaqla ola bilər kimlərisə məsələn həbsxanadan buraxsınlar. Ola bilər ki məsələn prezident sabah götürsün öz fərmanı ilə məsələn İctimai Palataya maddi yardım ayırsın. Amma olmaz belə şeylər, belə şeylərə bu boyda xalqın gələcəyini qurban vermək. Olmaz belə şeylər etmək. Bu addım çox təhlükəli addımdır. Mən bir daha təkrar edirəm. Həmin o 22-si apreldə o keçiriləcək özdə ki, mən əminəm ki, onlara şərt qoyulubdur. Şərt qoyulub ki, bu mitingi siz keçirməlisiniz. Ondan sonra da biz sizin bəzi adamlarınızı azad edəcəyik. Mayda da Eurovision'da da sakitçi oturmalısınız yer üzrə. Amma səhvə yol verirlər. Mayda onlar ola bilər sakitçi otursunlar yerində. Azərbaycanda bir çox adamlar sakitçi yerində oturmayacaq. Mən əminəm ki, o Eurovision hesabına, bu hərəkətlərin hesabına biz imkan vermərik. Bu hökumət özünə demokrat imici yaratsın. Mən sizə bir şey de deyim. Orada bu səfirlikdən təşkil ediblər. Mən kongresdə olanda eşitdim. Hətta həmin o idarə rəislərindən biri ilə görüşdüm. Səfirlikdən təşkil ediblər. Orada 5-10 kongresmen, senatorun bu idarə rəisləri, onlar staff deyirlər. Onları Azərbaycana gətirmək istəyirlər. Yəni bir Azərbaycana onlar bir səfər eləyəcəklər. Yəqin ki Azərbaycanın puluyla. Və bu həmin bu adamların, bu staffların hesabına bunlar o staffların Azərbaycanda gəlib Azərbaycanla tanış olub ondan sonra Azərbaycan barədə bir demokrat imici yaratmasına nail olmaq istəyirlər. İndi mən bilmirəm, mən hər halda orada bu barədə çox kəskin danışdım. Mən orada dedim bu səfirliyin məqsədi nədir. İndi mən bilmirəm bu müxalifət, Azərbaycandakı müxalifət. O stafflar o Azərbaycana gələndə buna imkan verəcək ya verməyəcək. Bunların bir nömrəli bu gün işi ondan ibarət olmalı ki, o stafflara həqiqət göstərə bilsinlər. Nə istədiklərini başa salsınlar. Çünki bugün bu, məsələn, istənilən o adamların mən çıxışlarına baxıram, istənilən o özünü lider adlanan şəxsin heç bir proqramı planı yoxdur. Absolut heç nə yoxdur. Nə təhsil sistemində bilir, nə edəmək lazımdır. Nə iqtisadiyyatda, nə bu işğal olmuş torpaqlarımızın azad olunmasında. Heç bir proqramı olmayan adama nə tər dəstək vermək olar? O mümkün deyil. Ona heç kim dəstək verməz. Ona görə, bax, belə bir vəziyyətdir. İndi o, sizlərin özünüz də bu Azərbaycan ziyalıları sayırsınız. Belə şeylərin qarşısında dayanmağı bacarmalısınız, mübarizə eləməyi bacarmalısınız. Bu təhsil Rəsul Qulverin işi olmamalıdır ki, indi mən burada çıxış edirəm, sabah durub indi başlayacaqlar hər həsi bir söz danışmağa. Belə gəldi, Rəsul Qulyev bunu elədi, onu elədi, yəni ki, olmamış şeylərdən başlayıb deyəcəklər. Abi, bu 1996-cı ildə bu Rəsul Qulyev bu Azərbaycanda olmuyor. Nə edə bilər onun daxilində? İkincisi də, nə vaxt Rəsul Qulyev aktivləşirdi, o vaxt da siz aktivləşmişsiniz. Başqa bir dəfə, bir dənə etapı göstərim, mərhələni göstərim ki, mən aktiv olmayanda siz aktivləşmişsiniz. Olmuyor baxın.